Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. 2020-ci ildə Azərbaycan-Ermənistan sərhəddində baş verən Tovuz döyüşlərindən 3 il ötür. Bu Ermənistanın o vaxtki Müdafiə Naziri David Tonayanın şəxsi göstərişi ilə geniş miqyaslı erməni silahlı təxribatı idi. Məqsəd Bakını şantaj etmək, Qarabağ və onun ətrafında işğal olunmuş əraziləri azad etmək cəhdlərindən əl çəkməyə məcbur etmək üçün Azərbaycan ərazisi, o cümlədən Azərbaycanın mühüm infrastrukturunu Ermənistanın raket hücumu təhlükəsi ilə üz-üzə qoymaq idi. Oxu24.com Axar Azad istinadən bildirir ki, bu sözləri Rusiyalı politolog Milli Müdafiə Jurnalının baş redaktoru Igor Korotichenko Tovuz döyüşlərinin 3-cü il dönümü ilə bağlı deyib. Döyüşün əsas yükü Azərbaycan sərhədçilərinin çiyninə düşdü. Daha sonra onlar Azərbaycan Silahlı Qüvvələrinin digər ordu hissələri tərəfindən yüzləndirildi. İyulun 12-sində başlayan hərbi əməliyyatların aktiv mərhələsi iyulun 17-si axşama qədər davam etdi. Bu müddət ərzində Ermənistan ordu bölmələrinin Azərbaycan mövqelərini ələ keçirmək cəhdlərinin qarşısı qətiyyətlə alındı. Heç bir ərazi güzəştinə yol verilmədi. Eyni zamanda döyüşlər iki ölkənin dövlət sərhədində getdiyindən Azərbaycan ordusunun həyata keçirdiyi cavab tədbirləri yalnız düşmənin atəş nöqtələrinin məhv edilməsi və onların irəlləməsinin qarşısının alınması məqsədi taşıyırdı. Tovuz hadisələri 2-ci Qarabağ müharibəsinin müqəddiməsinə çevrildi. 2020-ci il sentyabrın 27-sində Ermənistan ordusunun kütləvi artilleriya və raket hücumuna cavab olaraq Azərbaycan ordusu dəmir yumruq əks hücum əməliyyatına başladı və cəmi 44 gün davam edən döyüşlər əsas düşmən qruplarını tamamilə məğlub etdi. Şuşanın Azərbaycan xüsusi təyinatları tərəfindən azad edilməsi 2020-ci il noyabrın 9-unda Nikol Paşinyana Ermənistanın faktiki təslim aktına çevrilən üç tərəfli bəyanatı imzalatdı.